Fürsətlərlə sevindirən Kontaktom'da çoxdan gözlənilən Şeşkoşa kampaniyası yenidən səni sevindirəcək. Bu ildə Şeşkoşa atıb pulsuz aparmaq üçün şərtlər çox sadədir. Yeni ildə istədiyin məhsulu 50% də endirimlə əldə et. Şeşkoşa həmin məhsulu pulsuz apar. Həmçinin endirimli məbləği taksit kartı ilə aylara bölərək və ya yeni fürsət olan endirimli məbləği 6 dəfəyə hissə hissə ödəyərək də kampaniyada iştirak edə bilərsən. İştirak üçün kassadan sənə verilən bax bu qayma və şəxsiyyət vəsiqənlə Şeşkoşa stendinə yaxınlaş və şansını yoxla. Xatırladım ki, aldığın məhsul sayı qədər zər atmaq şansın var. Yəni, bir qayma ilə 4 məhsul alsan 4 dəfə zər atacaqsan və ya tək bir cəhdlə Şeşkoşa atıb bir qaymadakı 4 məhsulun hamısını pulsuz apara bilərsən. Kampaniya yanvarın 16-sına dək davam edəcək. Bəxtinə güvən, mağazamıza gəl, Şeşkoşa pulsuz apar.